Salamu alekum əziz müştərilərimiz. Bu gün Yeni Yasamalda satışışa çıxmış, qanuni 3 otaq olan ideal bir mənzil nəzər salırıq. Ümumi məlumat verim, mənzilimiz Yeni Yasamalda Əsəd Ədənov küçəsində yerləşir. Bizim market Bravo ilə üzbəsiz, tam mərkəzdə, infrastrukturun tam yerləşdiyi bir yerdədir. Məktəb, bağça, bütün şəhərə çıxan avtobuslar, iri marketlər, 24 saat aptek və sarrayı, yəni ümmi xırdalığa girmək istəmirəm ki bütün infrastruktur olan bir yerdən ana yolun düz qırağındadır. Metroya də 5-7 dəqiqəlik məsafədir. Qanuni 3 otaq, sırf özü üçün təmir olunmuş 110 kvadratmetrlik bir mənzildir. Amma mərzəhə daxil olan hamı görəcək ki, 110 kvadratdan çox göstərir. Yəni layihə itici olmur. Elə layihələr var ki, yəni 130-140-dı girirsən, 120 falan görsən, bu elə deyil. 110, 110 haqqında verən bir mənzildir. Deməli, mənzilinə daxil olduq. Bura giriş hissəsidir telefon, internet, onlar demirəm, yəni yaşayış üçün hər bir şərait qorun. Hər şey var. Bura giriş səhətdir, əziz izləyicilər. Girişin təqdim edeyimsə, 2 dənə salon zəli var, 110 kvadrat 2 dənə salon. Yəni normalda 100-110 kvadratda 1 dənə salon zəli olur. Yəni bir sizə necə çatdırmaq istəyirəm, yəni kvadratın haqqını verən bir mənzərdir. Yəni hər şey yerləşdirilib, 2 salon zəli kimi, hər şey otaqların genişdir və s. Deməli, girişdə belə geniş şkaflar yığılıb, həddini artıq kiçik, genişdir. Əqqablar üçün və s. halə üstün də açıp göstərim sizə. Yəni təkcə evin dəyərini hal-hazırda bilmək istəyirsənsə, yerləşdiyi yer belə şəraitdə yəni 500-600 manatı bu dəqiqə kirayə istəyir aylıq belə mənzillər. Soları, sizə şkafları göstərdim. Solda birinci salon yerlə. Çiçək kimi, təmirli. Qeyd edim ki, demə ola ki, aşağı verir. Yəni evdə heçə götürmək fikri yoxdur. Hamam, tualet bir yerdadır. Yəni burada görəcəksiniz divanın içərisindən gətirib duş var buca yəni. Paltarı yuyan başsa indi paltarı yoyub, yəni bura da balaca kabin deyib yığıb duşa çevirə bilərsiz və ya hətta elə-belə də saxlaya bilərsiniz, tam təmirli. 110 kvadrat metr, 3 otaq, mərtəbəsini deməmişəm. Onda deyim 19 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir, kubçada 50-dir. Deməli Giriş hissəsini göstərdim sizcə müştərilərimiz. Giriş hissəsidir. Həqiqətən gözəl mənzildir. Allah ev olmayan hər kəsə xeyrlisinə ev nəsib eləsən, halal yoldan gözəl mənzillər diləyirəm hər kəsə. Bu da həqiqətən gözəl mənzildir. Dosta, qardaşa nəsib olan bir mənzildir. Zalını göstərəm. Zalın ümumi sahəsi 35 kvadratdır. Mən təxmin edirəm, sonra 34 çıxar, 30 çıxar. Yəni bu layihələrdə olmuşam 35 olur bunların zallar də yəni, 10 mi çəkilsə. Panoramasını mənzilə baxış məhsalı çəkəcəm. Ona görə pəncərəyə yaxınlaşmıram. Eyvandan çəkəcəm. Bir dənə qeyd edelim. Deməli mənzilimizin döşəməsi rus taxtası, yəni polu dedi. Evin yerəsi poldur. Bir balaca yerlərdə aralanma, rəng getmə vəsaire var. O da deyir ki, yəni inşallah real fikir olan olsa, behi versə, onları aradan qaldıracaq, elə təsvir verəcək mənzili. Bura zaldır, bir daha gedirəm. Zal da birbaşa şəhərə baxır. İndi onu göstərəcəyəm. Eyvandan sizə panoramasını göstərəcəyəm. Yarım yer çəkən bir mənzildir. İkinci sonuzelə daxil oluq. İkinci sonuzelimiz tam təmirli. Təsəvvür edirsiniz ki, bura 10-11 ilin təmiridir. Yəni o qədər keyfiyyətli təmir olunub ki, və o qədər keyfiyyətli, yəni səliqəli şəkildə mənzilə qulluq olunub, baxılıb, yaşanılıb ki, mənzildə demək olar ki, heç bir kosmetik problem yoxdur. Bir də döşəmədə, polda onu da yenidirəm, xırda bir şeydir. Əsas evin proyektidir, yerində yerləşdiyi binasıdır və s. Binanın da özü infrastrukturlu bir binadır. Yəni necə? İnfrastruktur olduğu bir yerdədir və yaşayış kompleksidir. Yəni qarajı, 2 mərtəbə qarajı, İçərisində uşaqlar üçün, böylər üçün hər bir şarayət. Yəni xırdalığa girmək istəmirəm, bir də qeyd edirəm. Yəni yaşayış kompleksidir bir sözlə. Deməli, sizə salon zəldə təqdim elədim. Keçək valideyn yataq otağına. Bu valideyn yataq otağıdır. Buranın da 20 kvadrat m sahəsi var. İstilik sistemi, kombi radiatorlar qoyulub. Eyvanı təqdim eləyəcəm, mətbəxdən çıxacam eyvana. 110 kvadrat metr qanunu 3 otaq 19 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. Əsəd Əhmədov küçəsi Yeni Yasamal İnşaatçılar metrosuna 5-7 dəqiqəlik məsafə. Bizim market Bravo ilə üzbəüz, tam mərkəzdədir. 211, 194, 77 bir çox avtobusda, şəhərə çıxanaq avtobusda bənzəyimizin düz qabağından keçir. Keçən mənzilimizin İşə üçüncü otağına. Bura uşaqlar üçün nəzərdə tutulmuş otaqdır. Bir az əşya çoxdur burada. Daha görsənə bilər. Yəni birdən böyük mebel yığılıb, əşyalar burası yığılıb. Evinə yəni, aid özəl əşyalarıdır bunlar. Yox. 15 kvadratə yaxın, 10-15 kvadratdır aralığında buranın ümumi sahəsi var. Yəni sahəsini kvadratın deyirəm ki, videoda elə olur geniş düşür, balaza düşür. Sahələri ilə tanış olun mənzilimizin otaqlarını. Deməli, keçək mənzilimizin mətbəxini də sizə təqdim edim. Qeyd edeyim ki, mənzilimizin ilkin qiyməti 155.000 manatdır. 155 min manat mənzilimizin üçün qiymətidir. Döşəvəsini bir daha qeyd eləyirəm. Yəni mən mənzilin müsbət cəhətləri dediyim kimi, xırda-xurş mənfi cəhətləri varsa vəsə, ümumi mənfi cəhəti varsa deyirəm. Yəni bunda da xırda, yəni poldu, bunlarla 500 manat ümumi xərci var. Yəni maraqlanmışıq da, yəni ev yərisi maraqlandı, 500 manat ümumi xərci var. Gözəl bir dama mətbəxi var həqiqətən. Burada yəni dizayn var. Burada şkaflar yığılıb. Yəni qab, qacaq və s. yəni siz görə bilərsiniz burada gözəl bir dənə mətbəx mebeli. Burada açılan bir dənə stolu, televizoru. Burada da belə gözəl bir dizaynda stol yadırıb. Burada da mikrodalğası yeni şkaf. Yəni həqiqətən gözəl dizayn verib mətbəxə. Sadəcə evin bir daha qeyd edirəm. İşıqlar və sərədə yanmır. Bənzər spotlar falan yandır, qaranlıq düşür. Amma gözəl indi. Mən də axşam vaxtı çəkmişəm evi. Çəkirəm da, sualınız hazırdır. Burada mənzilimizin eyvanıdır. Gözəl bir eyvanı var. Deməli tam mərkəzdə. Yəni, səsdən görünür ki tam mərkəzdədir. Amma pəncərələni bağladığımız təqdirdə. Heç bir səs gəlmir. Məşhur Yeni Asmalı mərkəzdir. Bravo onun düz qabağında. Yəni bilənlər bilir də Şərfzadə küçəsidir. Sağ biraz sağ tərəfə İnşaatçılar metrosudur. Tam mərkəzdir. Belə izləcilərimiz əzlilə, Yeni Asmalıda Əsəd Əhmədov küçəsində bizim marketdə Bravo oynadı. Üzvärsiz sə, satışa çıxmış qanuni 3 otaqlı bir mənzil sizə təqdim elədim. 19 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. Qanuni 3 otaq, 110 kvadrat metr, kvadratı da, kvadratı da 50-dədir. 155.000 manat ilkin qiymətidir. Mənzilimizdə əşyalı satılır. Deməli, ona görə də siz verəcəksiniz üstündə. İdeal bir mənzildir. Özü üçün təmir eləyib, 10 ilə yaxın, 11 il üzr istəyirəm, yaşayıb, çiçək kimi və baxılır. Çox keyfiyyətli şəkildə də təmir eləyiblər. Yəni evlər var bu dəqiq 2-3 ilə dağılır. Yəni 10 illə belə qalanı, hələ bundan sonra bir 10 ildə inşallah ki, gedəcək. 10 ilə 15 il. Yəni evdir. Əsasən ki, özü üçün təmir olunmuş bir ev olsun. Mənzil haqqında ciddi fikri olanlar qeyd etdiyim nömrələrlə əlaqə saxlasınlar. Mənzilin içim qiyməti bir dəqiqə deyirəm 155.000 manat. Mənzilin qiyməti simvolik cüzi endirimlə nəzərdə tutub, deyib eləyəcəm endirim cüzi. Ciddi fikri olanlar qeyd etdim nömrələrinə əlaqə saxlasınlar. Bizi izlediğiniz için teşekkür ederim.